Azərbaycan Baksel Arenada futbol üzrə Avro 2020-nin seçmə mərhələsi çərçivəsində keçirilən Azərbaycan-Slovakiya oyunu başa çatıb. 5-1 hesabı ilə Slovakiya millisi qalib gəlib. Baş tutan oyundan sonra milli yığmanın azərkeşləri stadionda AFFA istefa şüarları səsləndiriblər. İddialara görə 26 nəfər azərkeş AFFA-ya etirazını bildirdiyi üçün polis tərəfindən saxlanılaraq Nizami rayonunun 24-cü polis bölməsinə aparılıb. Sosial şəbəkələrdə isə AFFA istefa hashtag-i yüzlərlə insan tərəfindən paylaşılıb. Avro 2020-nin seçmə mərhələsində keçirilmiş Azərbaycan-Slovakiya oyundan sonra Baksel Arenada AFFA-nın icraiyyə komitəsinin təcili toplantısı keçirilib. Azərbaycan milli komandasının baş məşqçisi Nikola Yurçevçinin də dəvət olunduğu iclasda millinin son 2 oyunda göstərdiyi uğursuz nəticələr müzakirə olunub. Baş məşqçi hər iki qarşılaşma ilə əlaqədar icraiyyə komitəsinə qısa hesabat verib və bildirib ki, yaxın günlərdə ətraflı hesabat təqdim olunacaq. İcraiyyə komitəsinin ümumi rəyi belə olub ki, Azərbaycan milli komandasına dəvət olunan futbolçular üzərinə düşən məsuliyyəti dərk etməli, bütün oyunlarda var gücləri ilə mübarizə aparmalı, heç bir halda imkanlarından aşağı səviyyədə çıxış etməməlidirlər. İnsanlara verilən cəza, məhkəmə cəzası işgəncə kimi qiymətləndirilməməlidir, qisas kimi qiymətləndirilməməlidir. Bugün saat 11:00-da Ali Məhkəmədə Müsəlman Birliyi Hərəkatının İdarə Heyətinin üzvləri Əbülfəz Bünyadov və Elxan İskəndərovun məhkəməsi keçirilib. Məhkəmə prosesində iştirak etmək istəyən şəxslərə süni maneələr yaradılıb. Buna etiraz əlaməti olaraq vətəndaşlar məhkəmə zalını tərk ediblər. Biz indi hal-hazırda məhkəmənin bayırdə qapısında dayanmışıq, amma biz içəridə idik, hamımız girmişdik içəri, bizi buraxmışdılar. Şəxsiyyət vəsiqələrini yoxlayıb buraxmışdılar. Amma ki, Kərbəla Elçin qardaşımızı buraxmadıqlarına görə, bilməm nə səbəbdən buraxmadılar. Biz də ona görə belə bir etiraz qismində belə çıxdıq hamımız bayıra ki, nəyə görə biz Kərbəla Elçin qardaşımızı buraxmadıqlarına görə çıxmışıq bayıra. İnşallah ki, belə etirazımızı bu ilə bildiririk. Nə səbəbə buraxmayıblar, amma biz onu bilmirik. Heç nəzərə almadılar bütün vəkillərin gətirdiyi argumentləri. Cinayət işinin bütövlükdə qurama olması məsələsi bir məsələdirsə, digər məsələsi insanlıq məsələsidir. Bilirsiniz, heç bir halda insanlara verilən cəza, məhkəmə cəzası işgəncə kimi qiymətləndirilməməlidir, qisas kimi qiymətləndirilməməlidir. Cəzanın məqsədi insanlara əzab vermək olmalı deyil, cəzanın məqsədi işgəncə vermək olmalı deyil. Amma bugün çox təəssüf ki, xüsusilə Əbülfəz Bünyadova verilən cəza məhz işgəncə xarakteri daşıyır. Çünki bu şəkildə o adama 4-5 nəfər adam çətinliklə baxır, onlar heç biri boşlu deyirlər. Məhbus həmkarları ona kömək eləyir, adam özünü idarə eləmək imkanında deyil. Bu vəziyyətdə də Azərbaycan məhkəmələri həmin o represiv qərarı qüvvəsində saxladılarsa, deməli ki, Azərbaycan xalqına, onun fərdlərinə nifrət davam edir. Bu günün 12-sində Qəbələ şəhərində Azərbaycan Müdafiə Naziri Zakir Həsənov, Türkiyə Milli Müdafiə Naziri Hulusi Akar və Gürcüstanın Müdafiə Naziri Levan İzori arasında üç tərəfli formatda görüş başlayıb. Bu barədə Azərbaycan Müdafiə Nazirliyi məlumat yayıb. Görüşdə regiondakı hərbi siyasi vəziyyət və üç tərəfli formatda hərbi əməkdaşlığın inkişaf etdirilməsi məsələləri barədə geniş fikir mübadiləsinin aparılması nəzərdə tutulub. Bu görüşdən əvvəl nazirlərin iki tərəfli müzakirələri də olub. Azərbaycan Müdafiə Naziri ayrı-ayrılıqda həm Hulusi Akar və həm də Levan İzori ilə görüşüb. Azərbaycan, Türkiyə və Gürcüstan Müdafiə Nazirləri arasında üç tərəfli formatda görüşlər 2014-cü ildən etibarən keçirilir. Hongkongda 1 milyondan çox insan ekstradisiya haqqında qanunun əleyhinə çıxaraq etiraz aksiyalarında iştirak edir. Etiraz aksiyaları ümumilikdə sakit keçir, ancaq şəhərin bəzi bölgələrində polislə kiçik qarşıdurmalar olur. Qeyd olunur ki, Hongkong, Çin, Makao və Tayvanla market ekstradisiyası haqqında qanunda razılaşmaya qoşulmayıb hazırda rəsmilər bununla bağlı qanun layihəsi hazırlayırlar. Hongkong sakinlərinin ekstradisiya ilə bağlı qanuna düzəlişlər edilməsinə qarşı çoxminlik etiraz aksiyası günortadan sonra yenidən artıb. Şəhər küçələrində
kərpiç və metal maniyələrdən barikadalar qurulub. Etirazçılar şifrəli əlaqə kanallarında yerli vaxtla 11:00-a dək qanunverici məclisin qanun layihəsini nəzərdən keçirməkdən imtina etməyəcəyi təqdirdə etirazların artmasına çağırışlar edirlər. Hətta qanunverici orqanın binasına hücum da istisna olunmur. Şəhərdə əsas yollar və metro da daxil olmaqla hərəkətin qarşısını almaq üçün çağırışlar edilir.